Bu dəfəki videomda sizə bir insan haqqında danışmaq istəyirəm. Onun bir övladı Qarabağ müharibəsində həlak olur. O birisi övladı narkotikdən dünyasını dəyişir. Həyat yoldaşı isə ömrünün sonuna qədər kirayələrdə yaşayır. Həmin insan Azərbaycanın məşhur aktyoru Həsən Ağa Salayevdir. Bu küçə Vexnagornaya dalan 1, mənzil 2. Mən hal-hazırda Həsən Ağa Salayevin doğulub boya başa çatdığı və uşaqlığının gəncliyinin keçdiyi həmin o həyətdəyəm. Düzdür, bu ev, Həsən Ağa Salayev doğulduğu o ev müəyyən səbəblərdən sökülüb, uçulub, dağılıb, daha doğrusu ön tərəfdə söküntü işləri aparılanda bu ev zədələnir və sökülür. Onun əvəzində gördüyünüz bu yarım tikili tikilir. Amma həyat olaraq Həsən Ağa Salayev burada yaşayıb. Bura onun ata yurdudur. Mən indi bu həyəti sizə göstərmək istəyirəm və Həsən Ağa Salayev haqqında məhz burada danışmaq istədim. Yəni burada onun ruhunun dolaşdığı bu həyətdə danışmaq istədim. Qeyd etdiyim kimi, Həsən Ağa Salayev burada doğulub, burada böyüyüb, boya başa çatıb, burada yaşayıb. O ev sonradan tikilsə də, yəni, deməli, mişar daşından tikilib, bu yaxınlarda tikilib. Amma görürsünüz, bu hasar köhnədən, yəni o dövrdən Dərya kişinin tikdirdiyi o həyətin divarları indi də, daşları indi də qalır. Görürsünüz, bu daşlar o dövrün daşlarıdır. İndi sizə Həsən Ağa Salayevin həyatı haqqında danışmaq istəyirəm. Onlar ailədə iki qardaş, iki bacı olublar. Böyük qardaşları Mehdi 1909-cu ildə, xanım 1911-ci ildə, Zeynəb 1920-ci ildə və Həsən Ağa Salayev 1921-ci ildə bu həyətdə, yəni burada dünyaya gəliblər. Həsən Ağa Salayevin atası Dərya kişi, əslən, Bakının Corat kəndindən idi, anası Cavahir xanım isə içəri şəhərli idi. Həsən ağanın hələ balacalığından, yəni körpəliyindən onun bibisi Şirin bacı əlindən tutub müxtəlif dram dərnəklərinə, ən əsası da Əbilov klubuna aparardı onu. Orada, deməli, Əbilov klubunda o zamanlar ki, səhnəciklər qurulurdu, müxtəlif səhnələr göstərilirdi. Həsən ağa balaca elə uşaq olarkən kənardan onlara tamaşa edirdi və o uşaqlığından teatr onu özünə cəlb etmişdi. Məktəbi bitirdikdən sonra 1939-cu ildə onu əsgərliyə çağırırlar, hərbi xidmətə çağırırlar və o Fin müharibəsində iştirak edib. Müharibədə döyüşlərin birində əsir düşür. Əsir düşdükdən sonra təxminən 20 gün haradasa əsirlikdə qalır. Ondan sonra Sovet ordusu Həsən ağanın olduğu o ərazini azad etdikdən sonra Həsən ağa əsirlikdən azad olunur. Onu SSR-yə qayıtdıqda NKVD həbs edir və ona vətən xaini adı verirlər. Ona deyirlər ki, sən əsirlikdə olarkən Sovet ordusunun hərbi hissələrinin yerini düşmənə satmışsan. Amma Həsən ağa Salayev bütün bunları təksib edir və onu 8 ay tək kameralı həbsxanada saxlayırlar. O sonralar xatirələrində danışırdı ki, hər gün Həsən ağanı döyürdülər, ona işgəncə verirdilər, onu qurşağa qədər suyun içərisində saxlayırdılar ki, o
boynuna alsın, yəni etiraf etsin, vətən xaini olduğunu etiraf etsin. Amma Həsən ağa bütün işgəncələrə, dözülməz ağrılara tab gətirərək heç nəyi boynuna almır. Və o bildirir ki, mən günahsızam. Onu 8 ay kamerada saxladıqdan sonra günahı sübuta yetirilmir və məcbur olaraq Həsən ağanı azad edirlər. Və o yenidən Bakıya qayıdır. Həsən ağa Salayev bildirirdi ki, o həbsxanada olarkən, özü tək kamerada tək olarkən anasını görmək arzusu ilə yaşayırdı. Yəni o anasına o qədər bağlı olub ki, anasını o qədər çox sevirdi ki, o deyirdi ki, mən anamı bir də görə biləcəyimmi? Yəni özünə sual verirdi, yəni həbsxanada olarkən. Ona o qədər işgəncə vermişdilər ki, Həsən ağanın daxili orqanları zədələnmişdi. Yəni o Bakıya qayıtdıqdan sonra uzun müddət müalicələr alır və nəhayət ki, özünə gələ bilir. Daha sonra Həsən ağa Salayev Bakı Teatr Texnikumuna qəbul olur və texnikumu bitirdikdən sonra onun təyinatını dram teatrına verirlər. O bu teatrda bir-birindən bənzərsiz obrazlar yaradıb. Həsən ağa Salayevin teatrda canlandırdığı obrazların hamısının adını sadalamaq istəmirəm. Çünki o həddindən artıq çoxdur. O qısa ömür yaşasa da dram teatrının səhnəsində kifayət qədər rolları var. Amma mən onun bugün şah əsərləri olan 3-4 rolunun adını çəkmək istəyirəm ki, o rollar Həsən ağa Salayevin şah əsərləridir. Bunlardan Səməd Vurğunun Fərhad və Şirinində Fərhad, Şekspirin Antoni Kleopatrasında Sezar, Cəfər Cabbarlının Oktay Eloğlusunda Oktay və Nazım Hikmətin Unudulan Adamında Doktor. Bu rollar Həsən ağa Salayevin qeyd etdiyim kimi şah əsərləridir. Yəni ki, bu rolların mühürünü vurub. Ondan sonra bu rolları onun kimi, yəni Həsən ağa Salayev kimi oynaya bilən ikinci aktyor gəlməyib. Həsən ağa Salayevin Azərbaycan kinosunda ilk işi 1947-ci ildə lentə alınmış Fətəli xan filmində olur. O bu filmdə Çapar obrazını canlandırmışdır. Sənin düşmənin Şamaxı hakimi ağası xan. Dram teatrının səhnəsindən əlavə Azərbaycan Film Kinostudiyasının çəkdiyi bir neçə filmdə məşhur rolları var. Onun yəni yadda qalan rolları var. Bunlardan Aygün filmində Əmirxan, Görüş filmində Musa, İstintaq davam edir filmində Rüstəmov, Onu bağışlamaq olarmı filmində Kapitan Qüdrət, Doğma xalqıma, o deməli bədii sənədli filmdir. Həmin o filmdə isə Koroğlunun dəlisi rolunu canlandırıb. İstintaq davam edir filmində Həsən ağa Salayev həm də ikinci rejissor olub. Özü də bu filmi o çox bəyənirmiş. Yəni o biri filmlərinə baxanda bu filmi daha çox bəyənirmiş. Ona görə yox ki, həm də o ikinci rejissor olub. Sadəcə bu janr dedektiv olaraq dedektiv janrı onun ona yaxın olduğu üçün o bu filmi daha çox o biri filmlərə nisbətən bəyənib. Bir hadisəni demək istəyirəm sizə. Aygün filminə yəqin ki, hamınız, yəni çoxlarınız baxmısınız. Çox gözəl də filmdir. Aygün filmi çəkilişləri aparılarkən Həsən ağa Salayevlə Nəcibə Məlikova küsülü olublar. Onlar bir-birlərini danışdırmırdılar. Hətta o qədər küsülü olublar ki, onlar yolundan üz-üzə gələndə istiqamətlərini dəyişirdilər. Yəni bir-birini görmək istəmirdilər. Bir-birlərinə salam vermirdilər. Qəti olaraq çox mən bilmirəm bu küsülülüyün səbəbi nədəndir, amma onu dəqiq deyə bilərəm ki, belə də el arasında deyirlər qanlı bıçaq olublar. Amma Aygün filmində biz o səhnələrə baxarkən bunu hiss edə bilirikmi? Yox. Görün Aygün filmində bu iki aktyorun küsülü olması tamaşaçıya ümumiyyətlə aydın olmur. Onlar görün necə obrazı necə canlandırırlar ki, tamaşaçı hiss etmir ki, onlar küsülüdür. Amma həyatda həqiqətən də Həsən ağa Salayevlə Nəcibə Məlikova həmin film çəkilişləri aparılan dövrdə küsülü olublar. Bir də Dəli Kür filmi haqqında sizə danışmaq istəyirəm. Çoxlarınız bilmir ki, Dəli Kür filmində Cahandar ağa roluna Həsən ağa Salayev çəkilməli idi. O bu filmə təsdiqlənmişdi.
Artıq ssenari müəllifi İsmail Şıxlı da, rejissor Hüseyin Seyidzadə də ssenaridə artıq təsdiq olunmuşdu ki, bu filmdə Cahandar Ağa rolunda Həsən Ağa Salayev çəkiləcək. Filmin çəkilişlərindən bir müddət əvvəl Həsən Ağa Salayev mikro insult keçirdir. Biraz özünü yaxşı hiss etmir. Ona görə də o filmin çəkilişlərini Həsən Ağa Salayevə görə bir müddət uzadırlar. Amma çox uzatmaq mümkün deyildi. Çünki plan vardı. Plan, deməli, qeyd olmuş tarixdə film təhvil verilməli idi. Həsən Ağa Salayev rejissora bildirir ki, mən Cahandar Ağa roluna çəkilməyəcəm. Bu roldan imtina edir. Cahandar Ağa roluna Kirabat teatrının aktyoru Ələddin Abbasovu çəkin. Yəni, Ələddin Abbasovun Cahandar Ağa roluna çəkilməsinin birbaşa səbəbkarı Həsən Ağa Salayev olub. O təklif edib və bildirib ki, siz, deməli, o aktyor çəkilsin, amma mən onu səsləndirəcəm. Söz verir ki, səsləndirəcəm. Yəni, buna görə də İsmail Şıxlı ilə Həsən Ağa Salayevin münasibətləri korlanır. İsmail Şıxlı çox istəyirdi ki, bu rolda Həsən Ağa Salayev çəkilsin. Amma Həsən Ağa Salayev sonralar deməli, xatirələrində bildirirdi ki, o qorxmuşdu bu rola çəkilməyə. Çünki Cahandar Ağa at sürürdü, yəni at belində, müxtəlif rayonlarda çəkilirdi, müxtəlif məkanlarda çəkilişlər aparılırdı. Və Həsən Ağa Salayevin də həmin vaxtı səhhətində problem olduğu üçün o qorxdu. O etiraf etmişdi ki, mən bu rola çəkilməkdən qorxdum. Və filmə çəkilmir, İsmail Şıxlı ilə də olan münasibətləri korlanır. Ancaq filmdə Ələddin Abbasovu, yəni Cahandar Ağanı Həsən Ağa Salayev səsləndirir. Özü də mühtəşəm səsləndirir. Deməli, filmin ilk baxışında, premyerasından sonra Sərvət xanım bunu mənə danışıb ki, deməli, həmin gecə Həsən Ağa evdə yatırmış, telefon zəngi gəlir və zəng edən İsmail Şıxlı idi. O, Həsən Ağa Salayevə zəng edərək öz təşəkkürünü bildirir. Yəni ki, Həsən Ağa Salayevə deyir ki, Həsən Ağa, əgər sənin səsin olmasaydı, Cahandar Ağa bu qədər əzəmətli görünməyəcəkdi. Və buna görə mən sənə təşəkkür edirəm. Bu film doğrudan da çox Həsən Ağa Salayev çox gözəl səsləndirib Cahandar Ağanı. Özü çəkilməsə də, amma onun səsi bizə onu, Cahandar Ağanı, biz Həsən Ağanın, Həsən Ağa Salayevin səsi ilə sevirik. Molla Sadı, sən kimsən ki burada ağalıq eləyirsən? Mən hələ ölməmişəm, ha? Eşdin? Həsən Ağa Salayev səhnədə göstərdiyi fəaliyyətə görə 1959-cu ildə əməkdar artist, 1974-cü ildə xalq artisti adına layiq görülmüşdür. Həmin xalq artisti aldığı ili onun həyatının sonunun başlanğıcı oldu. Bu haqda bir az sonra danışacağım. Həsən Ağa Salayevin atasının və anasının ölüm tarixi dəqiq bilinməsə də, yəni müxtəlif insanlardan əldə etdiyim məlumata görə, atası Dərya kişi 1947-ci ildə, anası Cəvahir xanım isə 1951-ci ildə dünyasını dəyişir. Gördüyünüz bu həyətdə. Amma Həsən Ağa Salayev burada yaşamayıb. Daha doğrusu, anasının ölümündən sonra o burada yaşaya bilmədi. Çünki onun burada yaşamağına mane törədən insanlar oldu. Bu, ailə münaqişəsi idi. Bu haqda ətraflı geniş danışmaq istəmirəm. Amma səbəbini bilirəm, amma çox danışmaq istəməyəcəm. Çünki indi hamısı haqq dünyasındadır. Lazım deyil bu qədər danışmaq, amma onu qeyd etmək istəyirəm ki, Həsən Ağa Salayev anasının ölümündən bir neçə il sonra bu evdən, bu həyətdən bir dəfəlik pencəyini götürüb getdi. Onun münaqişəsi bacısı ilə idi. Bacısı və bacısının həyat yoldaşı ilə yola getmədi. Yəni, onlar burada yaşadığı üçün Həsən Ağa Salayevi belə sözün əsl mənasında incitdilər və Həsən Ağa Salayev buradan getdi. Həsən Ağa Salayevin böyük qardaşı Mehdinin taliyinə gəldikdə isə onun da çox acınacaqlı həyatı olub. Deməli, Böyük Vətən müharibəsi illərində iştirak edir, həmin müharibədə iştirak edir
müharibədən sonra o da əsir düşdüyü üçün, almanlara əsir düşdüyü üçün əsirlikdən azad olunduqdan sonra onu həbs edirlər. Uzun müddət həbsdə yaşayır və Stalinin ölümündən sonra ona bəraət verilir. Bəraət verildikdən sonra Həsən Ağa Salayev onu Bakıya gətizdirir. Mehdi Bakıya gələndə o da bu həyətdə yaşaya bilmir. Onu da bu həyətdə yaşamağına imkan vermirlər. Və Həsən Ağa Salayev Mehdini buradan götürür. Mehdi tamam yarımcan idi. Yəni ki, əldən düşmüş bir insan idi. Yəni, Mehdini bir sözlə Həsən Ağa buradan aparır və onu Montində mebel fabrikində işə düzəldir. Və həmin o fabrikin içərisində də onun üçün bir balaca otaq ayrılırlar və Mehdi orada yaşayır və 1964-cü ildə həmin o fabrikdə dünyasını dəyişir. Həsən Ağa Salayev onu Yasamal qəbirstanlığında dəfin edir. Bir neçə dəqiqə sonra mən sizə Mehdinin məzarını, kimsəsiz qalan məzarını göstərəcəm. Həsən Ağa Salayev bu evdən getdikdən sonra onun dostu Adil İskəndərov Həsən Ağa Salayevə teatrın binasında bir otaqlı, belə balaca bir otaq verir ki, Həsən Ağa Salayev orada yaşasın. Həsən Ağa Salayevin şəxsi həyatına gəldikdə isə o 1959-cu ildə Sərvət adlı bir xanımla tanış olur. Sərvətin atası Bakının Pirşağı kəndindən, anası isə Qubalı idi. Amma Sərvət Bakıda doğulmuşdu, Bakıda anadan olmuşdu. Onlar tanış olanda Həsən Ağa Salayev onu bağışlamaq olarmı filminə çəkilirdi. Və bu tanışlıq bir müddətdən sonra böyük bir sevgiyə səbəb olur. Və onlar 1961-ci ilin aprel ayın 1-də özlərinə toy edirlər. Həmin dövrdə Həsən Ağanın artıq 40 yaşı vardı. Dostları, sənət yoldaşları onun evlənməsinə inanmırdılar. Çünki Həsən Ağanın toyu aprel ayın 1-də olmuşdu. Deməli, Həsən Ağa toyunu aprel ayın 1-nə təyin etmişdi. Dəvətnamələrdə də belə yazılırdı. Dostları da bunu bir aprel zarafatı kimi qəbul etmişdilər. Amma Həsən Ağanın həqiqətən də 1961-ci il aprel ayın 1-də dram teatrının, o zamanki dram teatrı, deməli o bulvarın qırağının, indi həmin o, orada musiqili komedi teatrı yerləşir, həmin teatrın, deməli ikinci mərtəbəsində Həsən Ağa yaşayırdı və o teatrın birinci mərtəbəsində Həsən Ağanın toyu olur. Toydan çəkilmiş foto şəkili məndə var Həsən Ağanın. Bu evlilikdən onların iki övladı dünyaya gəlir. 1962-ci il yanvar ayının 25-də Dərya Nur, 1966-cı il mart ayının 6-sında Rəşad Nuri anadan olur. Övladlarının dünyaya gəlişi Həsən Ağanı bu həyata bütünlüklə bağlayır. Sərvətlə tanış olana qədər başqa bir həyat yaşayırdı. Çünki öz doğma evindən də didərgin olmuşdu. Yəni, tək yaşayırdı. Ömür boyu, yəni, həmin illərə qədər tək-tənha yaşayırdı. Amma sərvətlə tanış olandan sonra onun həyata bir sevgisi yaranır. O həyata bağlanır, daha da çox yaşamaq istəyir. Sərvət, özdə sərvətə heç vaxt adı ilə müraciət etməyib. Həmişə ona xanım qız deyə çağırırdı. Yəni, o sərvət ondan 17 yaş balacaydı. Deməli, Həsən Ağa Salayev 1921-ci ildə anadan olmuşdu. Sərvət isə 1938-ci ilin avqust ayının 5-də dünyaya gəlmişdi. Onların 17 yaş fərqi vardı. Ona görə də Həsən Ağa Salayev öz xanımına bir uşaq kimi, yəni bir necə deyim, bir yeniyetmə kimi baxırdı. Ona görə həmişə ona xanım qız deyə müraciət edirdi. Onlar 61-ci ildən 81-ci ilə qədər bu 20 il ərzində çox gözəl bir həyat sürüblər. Yəni, Sərvət xanım xatirələrində danışır ki, Həsən Ağa çox ailəcanlı insan idi. O düzdür. Həmişə dostlarına qonaqlıqlar verirdi, yeyib içməklərə dəvət edirdi. Bir səxavətli insan idi, amma ailəsinə baxan, çox ailəsinə, çox ailəcanlı bir insan olub. Deməli, onun hər iki övladı Malakan bağın yanındakı doğum evində dünyaya gəlib. Sərvət xanım danışırdı ki, deməli, Dərya Nuru dünyaya gətirən həmin o ərəfədə Həsən Ağa deməli, həyətdən pəncərədən mənə belə güllər atırdı. Həyətdən pəncərənin, deməli, mən üçüncü mərtəbədə idim. Üçüncü mərtəbəyə qədər gül buketlərini belə bağlayıb
pəncərədən atırdı mənə. Övladlarının taliyinə gəldikdə isə böyük oğlu Dəryanur 6 nömrəli məktəbdə oxuyur, Rəşad Nuri isə 27 nömrəli məktəbi bitirir. Dəryanur məktəbi bitirdikdən sonra, deməli, rəssamlıq məktəbində də bir müddət oxuyub, ondan sonra İncəsənət İnstitutuna qəbul olur. İnstitutu oxuyarkən o, Arzu adlı bir qızı sevir. Onlar bir qrupda oxuyublar. Arzunu çox sevirmiş, yəni ki, o Arzu da onu sevirdi. Yəni, bir-birlərinə olan sevgiləri hədsiz idi. Amma bu məhəbbəti uzun sürmür. Günlərin bir günü Dəryanurun qrup yoldaşı, bir dostu, həm də dostu, yaxın dostu metro ilə gedərkən görür ki, Dəryanurun nişanlısı, onlar nişanlı, Dəryanur artıq nişanlanmışdı həmin dövrdə. Görür ki, Dəryanurun nişanlısı başqa bir oğlanla belə oğlan onun boynuna qolunu salıb və metroda gedirlər. Bu bir neçə dəfə təkrar olur. Amma dostu dözmür də, yəni ki, bunu qəbul edə bilmir. Gəlir Dəryanura, Dəryanura deyir ki, yəni hadisəni danışır ona, başa salır ki, yəni belə bir halın şahidi olmuşam. Dəryanur da sonra həmin o qızla görüşür, qızdan soruşur və bundan sonra onların arasında münaqişə yaranır. Dəryanur gəlir evə, anasına deyir ki, nişanı qaytarırsan. Mən artıq bu qızla ailə həyatı qura bilmərəm. Dəryanur nişanını qaytardıqdan sonra çox böyük bir sarsıntı keçirdir. Çünki çox sevirdi o qızı. Sarsıntı keçirdir, özünə qapanır. Həmin illərdə də Qarabağda qızğın döyüşlər gedirdi. Dəryanur bir gün anasına deyir ki, mən Qarabağa gedəcəm. Sərvət xanım o qədər yalvar, yaxır, xahiş, minnət edir, Dəryanuru fikrindən yayındıra bilmir. 1991-ci ildə Dəryanur Qarabağa yola düşür. O, döyüşlərin ən qızğın gedən ərazilərdə iştirak edir. 1992-ci il fevral ayının 5-də qəhrəmancasına Qarabağda həlak olur. Bu, Dəryanurun həyatı. Rəşad Nurinin taliyinə gəldikdə isə o məktəbi bitirdikdən sonra ali təhsil almır və həmin dövrlərdə başqa bir mühitə qoşulur, başqa bir atmosferə düşür. Onu narkotikə qurşandırırlar. Rəşad Nuri narkotik qəbul etməyə başlayır. Anası xəbər tutanda artıq gec idi. Onu müalicələr edirlər, nə qədər müalicə, dava, dərman xeyri olmur. Rəşad Nuri 2011-ci ildə yüksək dozalı narkotikdən dünyasını dəyişir. Və bundan sonra Sərvət xanım tək qalır. Bir hadisə danışmaq istəyirəm sizə. 60-cı illərdə bilirsiniz ki, Bəxtiyar Vahabzadəni Gülüstan poemasına görə həbs etmək istəyirdilər. Düzdür, həbs olunmamışdı, amma ev dustaqlığına məhkum edilmişdi. Həmin dövrdə isə onun bütün dostları, yaxınları Bəxtiyar Vahabzadədən uzaqlaşır. Çünki həmin vaxtı Bəxtiyar Vahabzadə KGB-nin nəzarətində idi. Onun evinə gələnləri də, telefon zənglərini də dinləyirdilər. Bütün dostları Bəxtiyar Vahabzadədən üz döndərdiyi bir dövrdə Həsənağa Salayev hər həftə bir dolu zənbillə Bəxtiyar Vahabzadənin evinə gedir, zənbili qapıya, deməli yerə qoyur, çıxıb gedirdi. Bu, hər həftə davam edirdi. Həsənağa Salayev, onlar Bəxtiyar Vahabzadə ilə dostluq münasibətləri vardı və hamısı uzaqlaşdığı bir dövrdə Həsənağa Salayev Bəxtiyar Vahabzadəyə öz dostluq sədaqətini göstərir və hər həftə Bəxtiyar Vahabzadənin qapısına dolu bir zənbil, ərzaqla, bütün deməli ərzaqla dolu bir zənbil qoyur. Bir şey demək istəyirəm. 1991-ci ildə
Həsən Ağa Salayevin ölümündən sonra onların yaşadığı, deməli Sərvət xanımın yaşadığı o teatrın binasını, deməli teatrı sökürlər, binasını sökürlər təmir üçün. Sərvət xanım evsiz qalır. Bir müddət anasının evinə sığınır, amma orada da yaşamaq, darısqallıq olduğu üçün yaşamaq mümkün deyildi. Həmin dövrdə Sərvət xanım gedir Bəxtiyar Vahabzadənin oğlu İsfəndiyar Vahabzadənin yanına. Həmin illərdə İsfəndiyar Vahabzadə 26-lar rayonunun birinci katibi idi, səhv etmirəmsə. Gedir İsfəndiyar Vahabzadənin yanına və ona bildirir ki, biz evsiz qalmışıq, yəni yaşadığımız o teatrın binasını söküblər, biz artıq evsiz qalmışıq. Bizə bir, həmin ildə də, 91-ci illərdə artıq ruslar da, ermənilər də kütləvi şəkildə Bakını tərk edirdilər. Yəni, həmin illərdə çoxlu boş mənzillər var idi. O, İsfəndiyar Vahabzadədən xahiş edir ki, əgər mümkün varsa, mənə bir, heç olmasa yaşamaq üçün bir otaq ya iki otaqlı mənzillə təmin edin. İsfəndiyar Vahabzadə Sərvət xanımın bu xahişini yerinə yetirmir. Daha doğrusu, ümumiyyətlə, Sərvət xanımı istədiyini, deməli, necə deyərlər, Sərvət xanımı ondan ev istəmişdi, amma İsfəndiyar Vahabzadə imtina edir. Sadəcə onu bir yola salır da, yəni belə deyək ki, yola salır. O İsfəndiyar Vahabzadə, hansı ki, onun atası Bəxtiyar Vahabzadə 60-cı illərdə ev dustağı olanda, həmin Sərvət xanımın həyat yoldaşı Həsən Ağa Salayev hər həftə onun evinə ərzaq daşıyırdı. Bu hadisədən sonra Dəryanur Qarabağda şəhid olduqda 1992-ci ildə Sərvət xanımı Bakı Şəhər İcra Hakimiyyətinə çağırırlar və ona Karl Marx'da 16 mərtəbəli o binanı görmüşdür. Həmin binada 7-ci mərtəbədə Sərvət xanıma 2 otaqlı mənzil verirlər. Amma o mənzilin verilməsində İsfəndiyar Vahabzadənin heç bir rolu olmur. Həmin o yaşadığı mənzil də oğlu artıq mən qeyd etdiyim kimi narkotika qurşandığından onu müalicə etmək lazım idi. O müalicələr də, dərmanlar da çox baha olduğundan Sərvət xanım həmin mənzili satır. 90-cı illərin sonlarında təxminən o mənzili satır və Rəşad Nurini müalicə edir. Ondan sonra bu ailə kirayələrdə yaşayır. Müxtəlif şəhərin müxtəlif məkanlarında ömrünün sonuna qədər Sərvət xanım kirayədə yaşayıb. Sərvət xanımla tanış olduğu o illərdə Həsən Ağa Salayevi həmişə Malakan bağının yanında Xəqani küçəsinin tinində görürdülər. O orada dayanıb Sərvət xanımı gözləyirdi. Həmin dövrdə Sərvət xanım rəssamlıq məktəbində oxuyurdu və rəssamlıq məktəbi də Malakan bağının düz yanındaydı, yaxınlığındaydı. Dostları, yoldaşları həmişə günün çox hissəsini Həsən Ağa Salayevi həmin o Xəqani küçəsinin tinində görürdülər. Sərvət xanımı gözləyirdi, Sərvət xanım deməli dərsdən çıxırdı və onlar gedirdilər bulvara gəzməyə. Bu, həmin bu ənənə onların ailə qurduqdan sonra da davam edir. Həsən Ağa Salayev həmişə ailəsini, övladlarını boş vaxtlarında mütləq vaxt tapıb onları gəzməyə, müxtəlif istirahət məkanlarına aparırdı. Həsən Ağa Salayevin öz taliyinə gəldikdə isə o 1974-cü ildə Zəngilanda qastrolda olarkən insult keçirdir. Deməli, həmin vaxtı teatrda artıq bir tənəzzül dövrü başlayırdı. Həsən Ağa Salayevə gəlir, deyirlər ki, teatrdan Həsən Ağa, bir qastrol səfəri var və xahiş edirik ki, sən də o səfərdə olasan, yəni o qastrolda olasan. Çünki satışda, yəni ki, belə deyək də, teatra maliyyə lazım idi. Həsən Ağa, deməli, Sərvət xanım xahiş edir ki, Həsən Ağa, sən ağrıyırsan da getmə. Həsən Ağa da bildirir ki, teatrın xatirinə mən mütləq getməliyəm. Onlar əvvəlcə Yevlaqda olurlar, Yevlaqda tamaşalar göstərirlər və Yevlaqdan Sərvət xanıma zəng edir, hər şeyin qaydasında olduğunu bildirir. Ondan sonra Zəngilan rayonuna gedirlər. Zəngilan rayonunda
Həsənağa Salayevi insult vurur. Onu deməli Zəngilan rayonu mərkəzində doğum evi ilə üzbəyüz qonaq evi vardı. Aktyorlar orada qalırdı. Və Həsənağa Salayevi 20 gün həmin qonaq evində o çarpayda uzadırlar. Bundan sonra Sərvət xanım gedir Zəngilana. Bir müddət də orada qaldıqdan sonra Həsənağa Salayevi qatarla Bakıya gətirirlər. Və onu Bakıya gətirdikdən sonra leç komissiyaya yerləşdirirlər və leç komissiyada uzun müddət müalicə alır. Ondan sonra evə yazılır. Bu hadisə olub 1974-cü ildə. Və Həsənağa Salayev 7 il yataq xəstəsi olur. Həsənağa Salayev 1974-cü ildən 1981-ci ilə qədər yataq xəstəsi olur. O, ümumiyyətcə yatağından qalxa bilmir. Bir aktyor üçün bu ölümə bərabər bir hal idi. Bütün ömrünü teatra həsr etmiş, səhnədə müxtəlif rollar oynamış, insan obrazları yaratmış bir insan üçün bu çox dəhşətli bir hadisə idi. Onun ölümünə gəldikdə isə 1981-ci il oktyabrın 22-sində deməli, onlar ailə qurduqdan sonra qeyd etdiyim kimi bir otaqlı evdə yaşayırdılar. Ondan sonra Adil İskəndər olan xahiş edir ki, o yaxınlıqdakı, qonşuluqdakı otağı da, o böyük bir zal idi, o otağı da onlara versin. Adil İskəndər o otağı da verir və onların teatrın binasında çox böyük bir mənzili olur. Mənzil böyük olduğu üçün yataq otağından çağıranda eşitmək olmurdu. Sərvət xanım danışırdı ki, Həsənağa Salayevə Svistok deyirlər də, Svistok vermişdi ki, əgər nəsə lazım olanda, çay və yaxud nəsə lazım olanda Svistoku çal, mən eşidim, gəlim. Ola bilsin ki, yəni mətbəxtdə bir iş görürəm, ya yeməyi pişirirəm, bu belə vəziyyətlərdə. Sərvət xanım danışır ki, bir də gördüm ki, Svistok səsi gəldi. Getdim yataq otağına, gördüm Həsənağa çarpaydan durmaq istəyib, amma dura bilməyib, yıxılıb yerə. Çiyini üstə belə yıxılıb. Həsənağanı qaldırdım, oğlum Dərya Nurla girdik çiyninə, Həsənağa dedi ki, məni zala aparında, yəni burada ürəyim sıxılır. Həsənağanı gətirdik zala, oturduq divanda, gördüm ki, Həsənağanın rəngi qapqaradır, artıq o boğulur. Deməli, tamamilə qaralmışdı. Və dedim ki, Həsənağa həkim çağırım da, yəni təcili yardım çağırım, gəlsinlər, baxsınlar. Həsənağa dedi ki, yox, Sərvət, həkim lazım deyil, amma deyəsən, vəziyyətim getdikcə pisləşirəm. Və bu sözü deyir, Həsənağa yıxılır. Daha doğrusu, divana söykənir də, yəni divana çiyini üstə yıxılır. Və deməli, Sərvət xanım həkim çağırırlar, təcili yardım gələndə artıq Həsənağa Salayev keçinmişdi. Həsənağa Salayevi dəfn etməyə yer tapmırlar. Azərbaycanın ən məşhur aktyorunu, özü də xalq artistini dəfn etməyə bir qəbirsanlıq tapmırlar. Əslində, o ən azından 2-ci fəxri xiyabanda dəfn olunmalı idi. Bəxtiyar Vahabzadə bir neçə yerə zəng edirlər və ona bildirirlər ki, Bəxtiyar Vahabzadəyə bildirirlər ki, Heydər Əliyev Bakıda yoxdur. Ona görə də Həsənağanın fəxri xiyabanda dəfn olunması mümkün olmayacaq. Yəni, mütləq ona icazə verilməlidir. Çox götür qoydan sonra artıq dəfn olunmalı idi. İnsan dünyasını dəyişib. Həsənağa Salayevi köhnə qəbirsanlıqda öz əmisinin yanında dəfn edirlər. Həsənağa Salayevi haqqında danışarkən çəkilişi burada aparmağımın səbəbi o idi ki, Həsənağa Salayev burada anadan olmuşdu. Yəni, bu həyətdə düzdür, o ev onun anadan olduğu o ev qalmasa da, bu həyət onun həyətidir, onun ata yurdudur. Bu daşlar, bu divarlar o illərin şahidləridir. Və Həsənağa Salayev haqqında istədim ki, məhz onun anadan olduğu bu həyətdə çəkiliş aparım. Düzdür, həyətdən əsər əlamət qalmasa da, amma yenə də Həsənağa Salayevin adı ilə bağlıdır burada. Çünki burada qonşulardan biraz yaşlı nəsildən soruşanda onlar bu ünvanı göstərirlər. Soruşanda ki, Həsənağa Salayev harada yaşayıb? Onlar buranı göstərirlər, məhz bu ünvanı. Burada indi Həsənağa Salayevin böyük bacısı xanımın nəvəsi yaşayır, Rauf yaşayır.
Urafun da biraz fiziki cəhətdən problemləri var. Ona görə də gördüyünüz kimi həyət tamamilə tör-töküntüdür. Baxın, bu daşlar əlbəttə çox köhnə daşlardır, qədimi daşlardır. Və bu daşlar, gördüyünüz bu daşlar Həsən Ağa Salayevin yaşadığı evin daşlarıdır. Sonradan ki, qarşı tərəfdə tikinti aparırlarkən ev zədələnir və evi sökürlər tamamilə. Gördüyünüz bu yarım tikilini tikirlər. Və bu daşlar isə Həsən Ağa Salayevin atasının bir zamanlar tikdirdiyi o evdən qalan daşlardır. Görürsünüz, çox qədimi, yəni bu daşların bəlkə də 100-dən çox yaşı var. Bu həyətdə Həsən Ağa Salayevin də, onun atasının da, onun dünyalar qədər sevdiyi anasının, bacılarının, qardaşının ruhu bu həyətdə dolaşır. Ona görə də məhz istədim ki, bu böyük aktyor haqqında çəkilişimi məhz burada aparım. Bu isə Həsən Ağa Salayevin böyük qardaşı Mehdinin məzarıdır. Mehdi haqqında biraz əvvəl sizə qısa da olsa məlumat verdim. Bu məzar bərbad vəziyyətdə idi. Çox belə baxımsız bir vəziyyətdə idi. Bax, görürsünüz, mən onu bir neçə dəfə daha doğrusu təmizləmişəm. Demirəm tez-tez, amma yolum düşəndə, nə vaxtsa bura yolum düşürsə, mən bu məzarı təmizləyirəm. Həsən Ağa Salayevin ruhunun xətrinə. Salayev Mehdi Dərya oğlu. 1964-cü ildə dünyasını dəyişib. Deməli, Mehdinin bir övladı olub. Deməli, müharibə vaxtı o bir rus qızla ailə qurur və bu evlilikdən onların bir övladı, Vaqif adlı bir oğlu dünyaya gəlir. Vaqif Bakıda olub, bir neçə dəfə gəlib Bakıya, amma indi bilmirəm, o Bakıda yaşamır, o Rusiyada yaşayır. Rusiyada, yoxsa Ukraynada, dəqiq deyə bilmərəm, amma dəqiq onu bilirəm ki, Bakıda yaşamır, Azərbaycanda yaşamır. Bir neçə dəfə gəlib Bakıya, Həsən Ağa Salayevin sağlığında da, ondan sonra da deyəsən bir dəfə gəlib. Amma indi bilmirəm, sağdır ya sağ deyil, bu barədə məlumatım yoxdur. Vaqif də qüsurlu uşaq olub, yəni o həm kar, həm də laldır, danışa bilmir, həm eşitmir, həm də danışmır. Onun sağ olub olmamağından məlumatım yoxdur. Çox güman ki, o Bakıda olanda yəqin ki, atasının məzarını ziyarət edib. Bu da hardasa Həsən Ağa Salayevin ölümündən sonra bir dəfə deyəsən gəlib. Daha doğrusu Həsən Ağa Salayev öləndə Bakıda olub, ondan sonra gəlməyib. Artıq 40 ildən çoxdur ki, onun sağlığından ya ölümündən bir məlumat yoxdur. Bu isə Həsən Ağa Salayevin bayaq adını çəkdiyim, yəni Həsən Ağa Salayevə teatrı sevdirən onun bibisi Şirin bacının məzarıdır. Bu da biraz əvvəl haqqında bəhs etdiyim Azərbaycan teatrının ona Ələsgər Ələkbərovdan sonra ikinci faciə aktyoru deyirdilər. Azərbaycan teatrının əfsanəsi Həsən Ağa Salayevin məzarıdır. Həsən Ağa Salayev dünyasını dəyişəndə bayaq qeyd etdim onu, Fəxri Xiyabanda dəfn etməli idilər, amma müəyyən səbəblərdən bu alınmadı və onu burada, əmsi bayramın yanında dəfn etdilər. Həsən Ağanın oğlu da buradadır,
Rəşad Nuri, onun da məzarı buradadır. Amma həyat yoldaşı Sərvət xanımın məzarı. Sərvət xanım 2021-ci ildə dünyasını dəyişdi. Onun məzarı öz atası və anasının yanında, Zabrat qəbir sandığında. Oradadır onun məzarı. Oradadır. Burada bilmirəm hansı səbəblərə görə onu Həsən Ağa Salayevin yanında dəfn etmədilər. Çünki burada boş yer var idi. Amma Sərvət xanım burada dəfn olunsaydı, daha yaxşı olardı, daha məqsədə uyğun olardı öz həyat yoldaşının yanında. Amma onu Zabrat qəbir sandığında dəfn ediblər. Oğlu Dəryanur isə Qarabağ döyüşlərində həlak olduğu üçün o Şəhidlər xiyabanında uyuyur. Onun məzarı Şəhidlər xiyabanındadır. Amma Həsən Ağa Salayevin burada dəfn olunması da bir xeyirliyə desəm olar. Çünki burada Həsən Ağa Salayevin əmisidir, əmisi oğlu, ondan sonra əmisinin həyat yoldaşı, əmisi oğlunun oğlu, yəni əmisi nəvəsi bu əraziyə baxır, yəni buranın yəni, təmizliyinə, səliqəliyinə o baxır. Yəni Həsən Ağa Salayev başqa bir yerdə, burada yox, yəni başqa bir yerdə dəfn olunmuş olsaydı, Sərvət xanımın ölümündən sonra, yəni bir müddət sonra onun məzarı da baxımsız olacaqdı. Çünki bu ailədən heç kim qalmayıb. Bu ailədən Həsən Ağa Salayevin ailəsindən sağ qalan heç kim yoxdur. Çünki onun iki övladı olub, onlar da ailə qurmayıblar. Hər ikisi dünyasını dəyişib, Sərvət xanım da dünyasını dəyişib. Yəni bu ailədən heç kim qalmayıb. Və o səbəbdən deyirəm ki, Həsən Ağa Salayev başqa bir yerdə dəfn olunmuş olsaydı, yəni bu qəbirstanlıqda amma başqa bir yerdə, onun məzarı bir müddət sonra baxımsızlıqdan itib batacaqdı. Mən buna əminəm. Amma burada dəfn olunmaqsa, yenə də öz qohumları buranı təmizlətdirirlər, yəni təmiz saxlayırlar. Bu, Həsən Ağa Salayevin 60 illik ömrü haqqında, həyatı haqqında qısa da olsa sizə bildiklərimi danışdım. Onun keçdiyi həyat yolundan epizodlar deyək də, epizodları xatırlatdım. Amma onun 7 il yataq xəstəsi olması bəlkə də o başqa bir xəstəlikdən, yəni ki, xəstəlik başqa bir xəstəlik keçirsəydi yaşaya bilərdi, amma 7 il yataq xəstəsi iflic vəziyyətində yatması onun ömrünü qısaltdı. Və o bəzi mənbələrdə, yəni Vikipediyanın özündə belə onun oktyabrın ikisində dünyasını dəyişdiyi qeyd olunur, amma Həsən Ağa Salayev 1981-ci ilin oktyabr ayının 22-sində dünyasını dəyişib. Düzdür, bu elə bir əhəmiyyət daşımır, amma dəqiqi budur ki, oktyabr ayının 22-sində dünyasını dəyişib. Mən indi sizə Rəşad Nurinin məzarını göstərmək istəyirəm. Bu Rəşad Nurinin məzarıdır. Rəşad Nuri də 2011-ci ildə narkotikdən ürəyi partladı və dünyasını dəyişdi. Onu da burada atasının yanında deyil, yəni bir az aralıda burada dəfn olunub. Onun da dəfnində sağ olsun, o, deməli, əmisinin nəvəsi, Bayramın, deməli, Hacı Babanın oğlu, onu, Sərvət xanımın o vaxtlar vəziyyəti yaxşı deyildi. O, yəni, imkanı çatmırdı onu dəfn etsin və məzar daşı düzəltsin. Onu da Hacı Babanın oğlu, yəni Həsən Ağa Salayevin əmisi oğlunun oğlu, əmisi nəvəsi Rəşad Nurini burada dəfn etdi və bu məzar daşını da Hacı Babanın oğlu, bax, gördüyünüz o Hacı Babanın oğlu bu məzar daşını düzəltdirib. Yenə də qohum kimi sağ olsun ki, yoxsa Sərvət xanım onu da bildirirdi ki, o vaxt deyirdi, mənim imkanım yox idi. Oğlum üçün məzar daşı düzəldim. Sağ olsun o bunu etdi. Bu da Rəşad Nurinin məzarı. Həsən Ağa Salayevin sonuncu, yəni son beşiyi. Amma onun taleyi daha da ağır olub. Yəni o düşdüyü o bəladan, o quyudan
çıxa bilmədi və elə də həyatı məhv oldu.